Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının keçmiş sədri, Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədrinin birinci mavini Vurğun Əyyubdur. Vurğun müəllim, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz. Vurğun müəllimdən biz son günlər sosial şəbəkələrdə, eləcə də mediada test üsulu ilə bağlı səslənən fikirlər haqqında danışacağıq. Vurğun müəllim, təhsil naziri Mikayıl Cabbarov deyir ki, biliyin səviyyəsi testlə ölçülə bilməz. Buna münasibətiniz necədir? Buyurun. Azərbaycanda biliyin ölçülməsi və qiymətləndirilməsi ilə bağlı qərar 1992-ci ildə test sisteminin qiymətləndirilməsi barədə qərar 92-ci ildə verilib və o gündən sizin imzanızla ölkə prezidenti Əbu Fəzil Elçibəyin imzasından mənim isə rəhbərliyimlə həyata keçirilib bu iş. Məsələ orasındadır ki, ötən bu illər ərzində, təxminən 23-24 il ərzində bu sistemdən çox az miqdarda insan narazılıq edib və bu narazılıq edənlərin böyük bir qismi vaxtilə tələbə qəbulunda hansısa maraqları ödənmiş insanlar olub. Mən cənab nazirin çıxışını dinlədim və bəzi parçaları da mətbuatdan oxudum. Çox müxtəlif fikirlər söylənilir. Nazir tərəfindən gah bu sistemin təkmilləşdirilməsi barədə söhbət gedir, gah biliklərin test sisteminin qiymətləndirilməsinin düzgün olmadığı haqda fikir söylənilir. Əvvəl onu deyim ki, dünyada heç bir sistem ideal deyil. Yəni, abituriyentləri bütün bacarıqlarını eyni bir sistemlə qiymətləndirəcək bir ideal sistem mövcud deyil. Bu baxımdan təbii ki, bizim indi tətbiq edədiyimiz test sisteminin də özünə görə zəif, qüsurlu tərəfləri var. Amma indiki Azərbaycan reallığını nəzərə almış olsaq, hesab edirəm ki, bu sistem indiki reallığa ən uyğun olan bir sistemdir. Çox təəssüf ki, test sistemi haqqında danışan insanların və özünü təhsil eksperti hesab edən bir çoxlarının, yəni çox az miqdarda bir insan bu sistemin mahiyyətini, mexanizmini bilir və obyektiv fikir söyləyə bilir. Yadda saxlamaq lazımdır ki, test sistemi və o cümlədən də tələbə qəbulu üzrə dövlət komissiyası bilik verən bir sistem deyil. Bilik ölçən bir sistem. Bəli. Bu, qazanılmış bilikləri ölçmə və dəyərləndirmə mexanizmidir. Və bu sistem də qurularkən və tələbə qəbulu üzrə dövlət komissiyası yaradılarkən həm də bu nəzərdə tutulmuşdur ki, təhsil nazirliyinin gördüyü işə ondan asılı olmayan bir qurum qiymət versin, onun son nəticəni, məhsulu dəyərləndirsin. Bu prinsip indi unudulur və tələb edirlər ki, bütün təhsil vahid əldə cəmləşməlidir. Bu çox yanlış bir yoldur. Bu yolu biz vaxtı ilə keçmişik, fəsadlarını görmüşük. İndi hesab edirəm ki, Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının hər il qəbul nəticələrini araşdırıb ortaya qoyduğu rəqəmlər və statistika Azərbaycanda orta təhsilin hansı vəziyyətdə olduğunun aydın göstəricisidir və bu da bir çoxlarını qane eləmir. Məhz səbəb budur, deyirsiniz. Səbəblərdən bəli, birisi də budur. Deyirsiniz ki, Azərbaycan reallığında ən uğurlu variant test üsulu idi. Test üsuludur. Azərbaycan reallığı deyəndə nəyə nəzərdə tutursunuz bunu? Azərbaycan reallığı deyəndə onu nəzərdə tuturam ki, Azərbaycanda təkcə təhsil sahəsində yox, bütün ölkəni bürümüş rüşvət və korrupsiya hallarının mövcud olduğu bir şəraitdə Azərbaycan təhsilinin bugünkü real vəziyyətini nəzərə alıb, mən bu sistemi daha uyğun bir sistem hesab edirəm. Zaman-zaman test üsulunun ləğvi ilə bağlı məsələlər gündəmə gəlir. Ancaq bu da var ki, bunu da deyənlər var ki, tələbə qəbulu üzrə Dövlət Komissiyası Azərbaycanın ən uğurlu layihələrindən biridir ki, bunu tətbiq etdi, ən azından kasıb
övladı da indi biliyin səviyyəsinə görə hansı bir universitetdə oxuya bilir. Vaxtında isə bu çox əziyyət çəkirdilər, bu yəni keçmiş dövrlərdə, Sovet dövründə. Və indi yenidən həmin sistemi tətbiq etməyə çalışırlar. Bu nəyi qazandıracaq və yaxud da ki, nəyi itizdirəcək Azərbaycana? Əvvəla onu deyim ki, bu ayrı-ayrı şəxslərin mülahizələridir. Yəni, dövlət səviyyəsində bir qərar yoxdur. İkincisi, onu deyim ki, bugün Azərbaycanda tələbə qabızda dövlət komissiyasının ləğvi və yaxud test sisteminin ləğvi ali məktəblərdə olan təhsilə heç nə qazandırmayacaq. Əlavə bir rüşvət mənbəyi də yaranmış olacaq. Əvvəla onu deyim ki, tələbə qəbzi dövlət komissiyasının 92-ci ildən bu yana göstərdiyi fəaliyyətdə uğurlu cəhətlər çoxdur. Bununla belə hesab edirəm ki, qüsurlu cəhətlər də var. Sistemin təkmilləşdirilməsi istiqamətində müəyyən addımlar atılıb. Amma hesab edirəm ki, tələbə qəbzi dövlət komissiyasının fəaliyyətində iki böyük qüsur var ki, o iki böyük qüsur onun fəaliyyətinə müəyyən mənada kölgə salır. Hansı qüsurlardır? O qüsurlardan birincisi budur ki, biz vaxtilə bu sistemi tətbiq eləyəndə vaxt darlığından qəbul imtihanlarını bir mərhələdə keçirdik. Yəni, iki mərhələni bir mərhələnin içərisinə sığışdırdıq. Amma nəzərdə tutmuşduq ki, gələcək illərdə maddi texniki baza yüksəldikcə, təcrübə artdıqca biz qəbul imtihanlarını iki mərhələdə keçirək. Onun birinci mərhələsi seçmə mərhələsi olsun. Yəni, birinci mərhələdə orta məktəbi bitirən abituriyent orta məktəbdə keçdiyi bütün fənlər üzrə imtihan verir, sualları cavablandırır. Müəyyən bir bal həddi müəyyənləşdirilir. O bal həddini keçə bilməyən abituriyentlər ali məktəblərə ümumiyyətlə sənəd verə bilməz. Müəyyən bir bal həddini keçdikdən sonra onu ali məktəbə sənəd verməsi mümkün olur. İkinci mərhələ isə artıq yerləşdirmə mərhələsi adlanmalıydı. Yəni, hər bir abituriyent konkret seçdiyi ixtisasa uyğun fənlərdən imtihan verməliydi. Və illər boyu biz bu təklifi dəfələrlə gündəmə gətirdik, amma nə hakimiyyət mənsublarından, nə də tələbə qəbul dövlət komissiyası tərəfindən bu təklif qulaq ardına vuruldu və ona bir reaksiya verilmədi. İkinci hesab edirəm ki, mühüm qüsur nədən ibarətdir? Hələ Sovet hakimiyyəti illərində əgər bir şagird oxuduğu fənlərdən biliyi, onun verilən biliyin məzmununun 40%-ni mənimsəyirdisə, ona 3 qiymət verirdilər. Yəni, 3 qiymət almaq müsabiqəyə buraxılış şərti idi. 3-dən aşağı qiymət alanı müsabiqəyə ümumiyyətlə buraxmırdılar. 700 bal sistemində biliyin 40%-i 280 bal eləyir. Biz 280 baldan 1 bal aşağı toplayanı belə 1992-ci ildə müsabiqəyə buraxmadıq. Amma sonrakı illərdə plan doldurmaq naminə bu bal həddi getdikcə aşağı endirilməyə başladı. Gah 250 oldu, gah 200 oldu. Hətta özəl məktəblərdə bundan da aşağı bal toplayanlar ali məktəb tələbəsi statusu qazandı. Bu isə Azərbaycan ali təhsilində çox böyük zərbə oldu. Bir tərəfdən bir qrupda çox müxtəlif aralarında səviyyəcə kəskin fərq olan tələbələr eyni auditoriyanı paylaşırlar və burada həm müəllim çətin bir vəziyyətdə qalır, həm də həmin tələbələr. İkincisi, minimum bazası, bilik bazası olmayan tələbələr həm də ali məktəblərdə potensial rüşvət mənbəyinə çevrilirlər və ümumi təhsil mühitini körləməklə məşğul olurlar və onların gələcəkdə yüksək səviyyəli bir mütəxəssis olması da şübhə doğurur. Dediyiniz qüsurlarla bağlı, mən istəyirdim elə birinci qüsurla bağlı, seçim mərhələsinə bağlı, tələbə qəbulu üzrə dövlət komissiyası da zaman-zaman
bunu səsləndirirdi ki, yəni 11-ci sinif buraxılış imtahanları da onların nəzarətinə keçirilsin və o, yəni həmin imtahanlardan yaxşı nəticələr göstərilməyənlər sonrakı imtahanlarda, universitetləri imtahanlarda, qəbul imtahanlarında iştirak edə bilməsinlər. Yəni bunu zaman-zaman səsləndirirdi, amma görünür ki, hələ ki nail ola bilməmişdi buna. Məsələ burasındadır ki, tələbə qəbul dövlət komissiyası özü öz tərəfindən bir qərar verə bilməz. Bu hakimiyyətin ali mənsublarının işidir. Misal üçün 1992-ci ildə əgər prezident, mərhum prezidentimiz Əbülfəzil Elçibəy tələbə qəbulunun test sistemi ilə aparılması barədə bir fərman olmasaydı, təbii ki, nə Vurğun Əyyub, nə də bir başqası bu işi həyata keçirə bilməzdi. Bunun üçün birinci növbədə hakimiyyətin siyasi iradəsi lazımdır. Bəzən imtahanların, hətta buraxılış imtahanları və ali məktəblərə qəbul imtahanının, iki imtahanın çox olmasından gileylənirlər, amma bu gileyin heç bir əsası yoxdur. İndi də mən deyəndə ki, imtahanlar iki mərhələli olsun, ola bilər bəziləri düşünər ki, biz iki imtahanın əleyhinə idik, bu üç imtahanla danışır. Bu zaman mən təklif eləyərdim ki, mənim dediyim birinci mərhələ ilə orta məktəblərin buraxılış imtahanlarını birləşdirmək mümkündür. Zaten TQDK da bunu səsləndirirdi, yəni bunu etmək istəyirdilər. Amma səsləndirmək bir şeydir. Mən şəxsən, mən Tələbə Qəbul Dövlət Komissiyasının sədri olsaydım və hər hansı bir təklifimi elmi cəhətdən əsaslandırsaydım və o qəbul olunmasaydı, mən o vəzifədə oturmazdım. Yəni, bu çıxış yolu deyil ki, mən təklifi səsləndirmişəm, amma mənə eşitməyiblər. Amma əgər sən bilirsən ki, bu doğru yol deyil, bu zərər gətirən bir yoldur, onda nəyə görə o işə rəhbərliyə edirsən? Mən məsələyə bu cür yanaşım. İkinci məsələ, ikinci tutduğunuz qüsurla bağlı, balların aşağı olması ilə bağlı deyirsiniz, plan doldurma sanki deyirsiniz ki, həyata keçirirlər. TQDK burada hansı funksiyanı yerinə yetirə bilər ki, universitetlər əgər tələb edirlərsə ki, onlara tələbə gəlsin və yaxud da ki, ödənişli əsaslarla olan tələbələrdən xeyli pul qazanırlar, həm universitetlər, həm də büdcə, belə deyərdim. Yəni, onları doldurmaq üçün TQDK hansı işləri görə bilər? Həm də orta təhsil səviyyəsinin aşağı olduğunu daim bəyan edə-edə. Bu maddi maraq naminə ölkənin təhsil mühitini bu cür körləmək olmaz. Əvvəla plan tutularkən bunun nə dərəcədə reallığa cavab verdiyi nəzərə alınmalıdır. Biz təcrübədə bunu görmüşük. 1992-ci ildə mən qəbul planını araşdırarkən və qəbulun nəticələrini tutuşdurarkən çox qəribə bir vəziyyətlə tanış oldum. Məsələn, o zaman Azərbaycanda 80-ə yaxın kənd təsərrüfatı texnikumu var idi. Az qala hər rayona bir kənd təsərrüfatı texnikumu düşürdü və tam məsuliyyətlə deyirəm ki, onlara tələbə qəbulu formal bir şəkildə keçirilirdi. Onlardan sadəcə olaraq rüşvət yığılır və diplom verilirdi. Və imtihan keçirilərkən bəlli oldu ki, bu texnikumları çox az miqdarda bir adam seçib və seçənlərin də ümumiyyətlə savad səviyyəsi o qədər aşağıdır ki, hətta texnikumda təhsil almağa layiq deyirlər. Və o zaman da biz bu problemlərlə üzləşdik. Məsələn, texniki universitetlərdə 25 nəfər tələbə qəbulu var idisə, cəmi 5 nəfər qəbul oldu. Amma biz plan doldurmaq naminə savadsız uşaqların qəbul edilməsi prinsipini götürmədik. Əbülfəz Elçibəyin növbəti bir sərəncamınla o 5 nəfərə dərs öyrədildi. Məsələn, o müəllim ki... Hər qrupda 5 nəfər, 4 nəfər, bəli. 25 nəfərə dərs deyəcək müəllim elə o aldığı maaşı aldı, amma bu dəfə o 5 nəfərə dərs dedi. Biz təbii ki, hesablayırdıq ki, gələcək üçün Azərbaycan cəmiyyəti tələbə qəbulunda test sisteminə inamı artdıqca anlayacaq ki, oxumaqdan başqa bir çarə yoxdur və getdikcə bu məsələlər aradan qalxacaq. Ümumiyyətlə, onu deyim ki, peşə seçimi yönümündə Azərbaycanda aparılan işlər
kifayət deyil. Yəni, texniki peşələrə Azərbaycan cəmiyyətində maraq azdır. Bunun bir neçə səbəbi var. Bir səbəbi də əslində bu peşə seçimi yönümündə təbliğat və təşviqat işlərinin düzgün qurulmamasıdır. Bunun üçün Təhsil Nazirliyinin üzərinə böyük bir vəzifə düşür. Tələbə qəbulu üzrə dövlət komissiyası mənim fikrimcə tam müstəqil bir orqan olmalıdır və 92-ci ildə bu idarənin prezidentin nəzarətində olması ona kənar müdaxilələrə imkan vermirdi. Və beləliklə tələbə qəbulu üzrə dövlət komissiyası müstəqil və obyektiv bir şəkildə öz işini görürdü. Orta təhsil səviyyəsi barəsində bayaqlarım dediniz, bunu tələbə qəbulu üzrə dövlət komissiyası da hər il demək olar ki, imtahanlardan sonra, qəbul imtahanlardan sonra bu barədə çıxışlar edir və böyük səs-küyə səbəb olur orta təhsil səviyyəsinin aşağı olması ilə bağlı. İndi də nazirin test üsulunun ləğv olunması ilə bağlı fikirlərini ona calaşdıranlar var ki, indi də universitet təhsilinin, ali məktəb təhsilinin aşağı səviyyəyə enməsinə çalışırlar. Çünki ən azından heç olmasa bir imtahanın nəticəsində universitetlə tələbələr gedirdi. İndi artıq o universitetin nəticələrini də şəffaf olmayacaq. Razılaşırsınızmı bu fikirlərlə? Yəqin ki, bu fikirlərdə həqiqət var. Çünki məşhur misaldır, od olmayan yerdən tüstü çıxmaz. Amma mən məsələyə biraz daha biraz fəlsəfi yanaşmaq istəyərdim. Maraqlıdır. Ümumiyyətlə, bu cür işləri yalnız insanların vicdanına buraxmaq doğru bir şey deyil. Məmurun vicdanlısı da olur, vicdansızı da olur, rüşvətə bulaşan olur, olmayanı olur. Nadir olsa biz, da. Bəli, biz sistemi elə qurmalıyıq ki, bu sistem rüşvət üçün, vicdansızlıq üçün şərait yaratmasın. İndi bizim tələbə qəbulunda tətbiq elədiyimiz sistem subyektiv amili kifayət dərəcədə minimuma endirir. Amma təsəvvürünüzə gətirin ki, biz ənənəvi qaydada qəbul imtahanları keçirsək, nələr baş verəcək? Əvvəla onu deyim ki, çox yanlış olaraq test sistemini yalnızca rüşvətin qarşısını almaq üçün bir mexanizm hesab edirlər. Belə bir funksiyası var bu sistemin. Amma bu onun 4-cü, 5-ci dərəcəli funksiyasıdır. Əgər tələbə qəbulu üzrə dövlət komissiyasının başında duran və orada çalışan məmurlar rüşvətə bulaşacaqsa, hansı sistem olur olsun, yenə eyni şey baş verəcək. Doğru. Məsələ burasındadır ki, məsələn, mən 1973-cü ildə ali məktəbə imtihan vermişəm. Deməli, biz haradasa iyul ayından gəlirdik, kirayə ev tuturduq, Bakının bu istisində oturub imtihanlara hazırlaşırdıq, təxminən 18-20 gün ərzində 4 fəndən imtihan verirdik, bizlə bərabər bir anamız, atamız ya böyük bacımız var isə o da bizlə gəlirdi. Bəzi ailələrdən hətta 2-3 nəfər gəlirdi. Və bu qədər zaman itkisi, maddi xərc, əsəb gərginliyi və s. Bir neçə gündə Bakıda qalmalıyıq. Bəli, bunlar həm də şəhərdə əhali sıxlığı yaradırdı. İndi isə bunun əvəzində biz bir günün içərisində bu imtahanı götürə bilirik. Yəni, biz çox vaxt baxımından, vətəndaşların maddi imkanları baxımından. İndi heç Bakıya gəlməyə də ehtiyac yoxdur. Bildiyimə görə regionlarda da keçirilir. Buna görə də regionlarda da bəli imtahanlar keçirilir. Və bayaq mən dedim, məsələn, Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının müsbət işləri sırasında bunu da qeyd eləmək lazımdır ki, indi hər kəsin Bakıya yığılmağına ehtiyac yoxdur. İndiki texnologiyalar imkan verir ki, bunları biz əyalətlərdə də bu imtihanı təşkil edək. Başqa bir müsbət cəhəti bu sistemin nədir? Bu sistem özünün demokratikliyi və şəffaflığı baxımından mühümdür. İmtihandan çıxdıqdan yarım saat sonra nəticəni artıq bilə bilirsən. Bundan başqa, məsələn,
sizən Bakı Dövlət Universitetinin filologiya fakültəsini seçirdin, misal üçün. Bəli. Bakı Dövlət Universitetinin, tutaq ki, filologiya fakültəsində 18 bal keçərli idi. Dövlət Pedagoji Universitetinin filologiya fakültəsində 14. Tutaq ki, 16 bal keçərli idi. Bir abituriyent gedirdi, 17 bal toplayırdı Bakı Dövlət Universitetinə və müsabiqədən keçə bilmirdi, evet, və kənarda qalırdı. Amma bunun əvəzində tutaq ki, 15 bal toplayan Bakı Dövlət Pedagoji Universitetinin tələbəsi olurdu. Hı-hı. Biz burada ən savadlı tələbəni deməli kənarda qoyduq. Halbuki o uşaq istəyərdi ki, Bakı Dövlət Universitetinin filologiyası olmasa da Dövlət Pedagoji Universitetinin filologiyasında təhsil alsın. Kənarda qalmasın. Bəli. Və yaxud hüquq fakültəsini seçən bir abituriyent, o da tutaq ki, tarix fakültəsindən eyni fənlərdən imtihan verirdi. Hüquq fakültəsinə tutaq ki, 20 bal tələb olunurdu, amma tarix fakültəsində 18 balla qəbul olmaq olardı. 20 bal toplayan qalırdı kənarda, halbuki o hüquq fakültəsi olmasa gedib tarixi də seçə bilərdi. Bax, bu baxımdan bu sistemin bir çox üstünlükləri var və bu üstünlükləri daha da təkmilləşdirmək lazımdır. Əlbəttə, bu sistem bu vəziyyətdə qalmamalıdır. Və bəli, bu sistem abituriyentin nitq qabiliyyətini ölçə bilmir. Doğru. Yazı bacarığını ölçə bilmir. Amma hardan bizim ağlımıza belə yerləşib ki, bütün bunları mütləq qəbul imtihanı eləmək lazımdır. Və sonda orta təhsil nəyə gərəkdir? Nədən orta məktəblərdə uşaqlara bu vərdişləri və bacarıqları aşılamırlar və buraxılış imtihanlarında onların bu qabiliyyətlərini yoxlamırlar? Nədən onlara bəs kamal attestatı verirlər? Hər şeyi yalnızca qəbul imtihanlarının üzərinə yükləmək bizi yanlış nəticələrə aparıb çıxardı. Test üsulunu ilk dəfə Azərbaycanda siz tətbiq etmisiniz və ancaq bunu siz kəşf etməmisiniz. Yəni, siz də hansısa bir ölkələrə baxıb götürmüsünüz. Yəqin ki, bunu hansısa bir xarici qərb ölkələrindən bunu mənimsəmişsiniz. Ancaq indi biz nədənsə, yəni bizim təhsil nazirimizdən gedir söhbət, həmin qərb universitetlərinə deyil və yaxud da ki, inkişaf etmiş ölkələrin universitetlərinə deyil, daha çox Sovet dönəmində olan və yaxud da ki, həmin dönəmin hələ də o dönəmi davam etdirən Rusiyadan nümunə götürməyə çalışır. Olur, bu suala yəqin ki, cənab nazirin özü daha dəqiq cavab verə bilər. Amma mən onu deyə bilərəm ki, bu sistemi tətbiq edərkən biz bir çox ölkələrin təcrübələrinə baxmışdıq, amma bizə ən yaxın olan Türkiyə təcrübəsi göründü. Amma hələ də davam edir Türkiyədə. Amma neçə illərdir bəziləri yazır ki, biz bunu Türkiyədən götürüb eyni ilə bura tətbiq eləmişik. Bu Türkiyə təcrübəsini və bizim təcrübəmizi bilməməkdir. Türkiyədə bu imtihan daha mürəkkəb bir sistemə malikdir və iki mərhələli bir sistemdir. Biz isə, bayaq dediyim kimi, o iki mərhələni bir mərhələdə cəmləmişdik. Gələcəkdə o sistemə keçidi nəzərdə tuturduq. Ümumiyyətlə, bu sözü çox deyilər. Son illər ümumiyyətlə bildiyimə görə, əgər səhv etmirəmsə, Türkiyədə ümumiyyətlə onu da birləşdiriblər. Ümumiyyətlə, buraxılış imtihanlarının nəticəsi olaraq universitetlərə qəbul aparırlar. Ümumiyyətlə, Bu təcrübədən sonradan səhv etmirəmsə, Qazaxıstan da yararlanmaq istədi. Əvvəla mən onu deyim ki, 92-ci ildə bir neçə ölkənin də nümayəndələri bizimlə birgə Türkiyədə idi. Amma öyrənci seçmə və yerləşdirmə mərkəzində onların gələn mütəxəssislərin səviyyəsinə baxdılar və onların bu işi bacarmayacaqlarını açıq söylədilər və bizə isə dedilər ki, siz bu işi bacaracaqsınız. Rusiya bizdən təxminən 6 il sonra bu sistemə keçdi və ilk olaraq cəmi bir universitetində bunu pilot olaraq həyata keçirdilər. Bilirsiniz, burada həm belə fantastik versiyalara da əl atmaq olar. Məsələn, bəzi ölkələr var ki, ümumiyyətlə qəbul imtihanı yoxdur. Kim istəyirsə ali məktəbə gəlir və ali məktəbdə tədris sistemi ilə qurulub ki,
onun orada oxumadığı halda diplom almaq imkanları yoxdur. Amma bura Azərbaycandır və siz ölkədəki vəziyyəti məndən bilmirsiniz və mümkün deyil. Mən bir ali məktəbdə çalışıram. Və müəllimlərimiz də test sualları hazırlayırlar və o test suallarını mən adətən nəzərdən keçirirəm, monitoringini aparıram və hətta bir neçə dəfə olur ki, sualları müəllimlərə qaytarıram. Və müəllimlər etiraf edir ki, test sualları tərtib eləmək çox çətindir. Bu məsələnin bir tərəfidir. Çünki, bəli, doğru test sualları tərtib eləməyəndə o tapmacaya çevrilir. O ancaq yaddaşı yoxlayan suallar çoxluq təşkil eləməyə başlayır. Amma sualları ilə qurmaq lazımdır ki, o həm tələbənin yaddaşını, həm məntiqini, düşüncə qabiliyyətini, bilik səviyyəsini, bunları da ölçə bilsin. Bu cür suallar hazırlamaq ənənəsi Azərbaycanda olmadığından çoxlu çətinliklər törədir. Açıq uclu suallar bəzən çox maraq doğurur. Amma tam əminliklə deyirəm. Yəni, məsələn, mən işlədiyim universitetdə müəllimlər daha çox test suallarından istifadə edirlər. Mən isə adətən mütləq bir açıq sual salıram və tələbələrim bundan çox şikayətlənirlər. Mən istəyirəm ki, o sual bunları məcbur eləsin, yazı vərdişi qazansınlar. Bunlar yazılı nitq əldə eləsinlər. Amma tam əminliklə deyirəm, açıq sualların cavablarının qiymətləndirilməsində həmişə subyektivizm var. Misal üçün, əgər mən bir tələbiyə sual verirəm, misal üçün, Sabir satirələrinin bədii xüsusiyyətləri, bunlar cavab yazdı. Onu 3 müəllimə versək, hər üçü ona müxtəlif qiymət verəcək. Çünki yanaşma subyektiv yanaşmadır. Test suallarında isə bu cür subyektiv yanaşmaya yer yoxdur. Kör-kör gör-gör, yəni nəticə nədir, onu da qiymətləndirməlisin. Təhsilsizliyə aparmayacaq mı, əgər test üsulu ləğv olunarsa, tamamilə? Uçuruma getməyəcək. Onsuz da bizim təhsil sistemimiz indi yaxşı vəziyyətdə deyil. Test sistemi ləğv olunarsa, vəziyyət daha da pisləşəcək. Təşəkkürümü bildirəm, Vurğun Məhəm. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Tələbə Qəbulu üzrə Dövlət Komissiyasının keçmiş sədri və eyni zamanda Azərbaycan Demokratiya və Ərifa Hərəkatının sədri mamini Vurğun Əyub idi. Aktual verilişi burada işin. Dəvətinizə görə və dinləyicilərimizin, tamaşaçılarımızın diqqətinə görə təşəkkür edirəm. Təşəkkür edirik. Aktual verilişi işini yekunlaşdırır. Növbəti görüşlərdək salamat qal